meyhanaya indi başlamış kız. Əcib qızarım ciyərə kimidir bu? Əcib qızarım ciyərə kimidir bu? Yaxşı söz deyəndi zirək kimidir bu? Nə salmışam meydana qışqır bağır. Sənin yükün bugün gəlibdir ağır. Rəhman dedim lezzetli şair çağır. Bayaqdan dühürür köpək kimidir bu? Bayaqdan dühürür köpək kimidir bu? Mən meydanın yanından inciyəydim, gərək yaxşı kəlməni söyləyəydim. Mən gərək bu aydın ilə deyəydim, mən gərək bu aydın ilə deyəydim. Əcəb mal deyir, inək kimidir bu? Əcəb mal deyir, inək kimidir bu? Yaxşı söz deyən dizirək kimidir bu? Yaxşı söz deyən dizirək kimidir bu? Mən meydanın mən demərəm lağlağa, çünki məni yetişdirin maçlağa. Bunu ilə nə qız bəlsən əzzağa? Başını əzginən böcək kimidir bu? Vur əzginən başını böcək kimidir bu? Ay maşallah sən əhdəyək kimidir bu? Elə danışır söhbətə xeyri yoxdur. Nə olar gəlir diqqətə xeyri yoxdur. Quraminin millətə xeyri yoxdur. Yeməli olmayan göbələk kimidir bu? Yeməli olmayan göbələk kimidir bu? İstəmirəm ki, bunlardan inciyim. Bəyaz dedim, yaxşı gününə söyləyim. Bəyaz dedim, yaxşı kəlmə söyləyim. Rəhman, bunların hansı biri ilə deyim? Toylarda az satma xorək kimidir. Toylarda az satma. Mən bunları tutacaqam, oy da hoya. Düşməliyəm bunlar, düşübdürlər sən əhdə götür qoya. Rasim bilməm, bunun üçün çağırıb toya. Kötür lapatka ilə təzək kimidir bu. Tolla lapatka ilə təzək kimidir bu. Ay maşallah deyir, zirək kimidir bu? Ay yaxşı, yaxşı, mən gəlirəm. Şair olur ürəkdən deyir, doğrudan da şərxı fələkdən deyir. Süfrəyə baxmıyır təzəkdən deyir, ürək bulandıran bir şey kimidir bu? Ürək bulandıran bir şey kimidir bu? Sən nə deyirən ki, mən gəlim marağa, mənim adım düşüb səsə sorağa. Deyirlər ki, pərvi zursun ayağa, bahar ayında bitən çiçək kimidir bu? Bahar ayında bitən çiçək kimidir bu? Mən şartçı şairəm, şey gələrsin ağa. Hələlik mən özmü vermişəm qabağa. Pərviz aşma, sən dur ginən qabağa. Mitilini süf ginən qona kimidir bu? Mitilini süf ginən döşək kimidir bu? Mitilini süf ginən döşək kimidir bu? Mənim dediklərim gəlib dur xoşa. Əsr şair odur, gözəl söz xoşa. Rəşad aydın tənd xoşa və keş xoşa. Mən zaharam, yanımda yek kimidir bu? Mən zaharam, yanımda yek kimidir bu? Maşallah meydanda zirək şair kimi atılmışıq meydan. Nərdaranda yaxşı deyək meyxana. Baxmayaraq düzülmüşük yan yana. Təksə mən qalacam ələk kimidir bu? Bir də mən qalacam ələk kimidir bu? Ay maşallah sözdə zirək kimidir bu? Götür qoya, gəlib qoy bu toyda qoşmuşam boya. Rahmini ax kim çağırıb toya? Liboy toyda ələk mələk kimidir bu? Liboy toyda ələk mələk kimidir bu? Ay, meyxananın bu cür gedir axarı. Çeşməyindən çox qəmi intizarı. Mənim kimi çıxə bilməyir yuxarı. Qanadı qırılmış şəfənək kimidir bu? Qanadı qırılmış şəfənək kimidir bu? Baxma ki, meydanda zirək kimidir bu? Baxma ki, meydanda zirək kimidir bu? Mənim də məskənim olur maçlara. Halbı sizə söz deyir söz lağlağa. İstər tərlan ola, istər ağlağa. İstər tərlan ola, istər əzzağa. Mənim üçün ələ ağaq çörək kimidir bu?